Ermənistan Fransanın təhriki ilə Cermux istiqamətində Azərbaycan hərbiçilərinin mövqelərinə hücum eləyib, yüksəkliklərə nəzarəti geri qaytarmaq istəyirsə, bunun Ermənistan üçün ağır nəticələri olacaq. Birincisi, Azərbaycan ordusu həmin yüksəkliklərin qarşı tərəfin nəzarətinə keçməməsi üçün dağıdıcı zərbələr indirəcək. Pilotsuz uçuş aparatları yenidən işə düşəcək. İkincisi, 8 kəndimizlə bağlı danışıqları davam etdirməyə ehtiyac qalmayacaq. Ordumuzun həmin kəndlərə daxil olmasına əngəl qalmayacaq. Üçüncüsü, Ermənistanın Qərbi Zəngəzuru itirmək təhlükəsi artacaq. Bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, Ermənistanın təxribat planı varsa, bundan əvvəl İrəvan dostları ilə birgə Azərbaycana qarşı dezinformasiya mexanizmini işə salacaq. Yəni təxribat günü xəbər yayacaqlar ki, güya birinci atəş açan Azərbaycan hərbiçiləri olub və erməni hərbiçilər bu səbəblə ərazilərini geri qaytarmağa çalışıblar. Bu dezinformasiya Ermənistana və onun havadarlarına ona görə lazım olacaq ki, beynəlxalq aləmdə Azərbaycana qarşı sanksiya tətbiqini həyata keçirə bilsinlər. Strateji yüksəkliklərin geri qaytarılması Ermənistan üçün həyati əhəmiyyət daşıyır. Çünki Azərbaycan ordusu həmin yüksəkliklərdən Ermənistanın şəhərlərinə, hava limanlarına və yollarına nəzarət eləyir. Bu Ermənistan hökumətini və generallarını ciddi narahat eləyir. Onlar bu haqda açıq danışmasalar da bilirlər ki, Azərbaycan danışıqlar yoluyla həmin yüksəklikləri geri qaytarmayacaq. Başnazir Nikol Paşinyan buna görə sülh sazişinin imzalanmasını yubadır. Çünki sülh sazişi də həmin yüksəkliklərin Ermənistana təhvil verilməsini təmin etməyəcək. Ancaq Nikol Paşinyan onu da anlamalıdır ki, yüksəklikləri geri qaytarmaq avanturası ona və ölkəsinə baha başa gələcək. Nə Paris, nə də Azərbaycana qarşı mümkün sanksiyalar onu xilas edə biləcək.